bugün Azərbaycanın bir nömrəli əskəri onun Ali Baş Komandanıdır və hər cəbhədə özü çıxır. Sözün əsl mənasında həm döyüşlərin idarə olunması və bunu dünənki müsahibəsində çox açıq dedi və orada bir mühüm məqam var idi ki, Azərbaycan ordusunun kifayət qədər potensialı var və üstəlik ikinci məsələ biz nizamlı bir ordumuz var. Nizamlı bir ordumuz var və bizim kiməsə, könüllülərə, nə bilim, terrorçulara və s. ehtiyacımız yoxdur. Yəni bu normal, sağlam və eyni zamanda çox vacib bir cavab idi və bu nöqtəyə qoyuldu. Hətta deyərdim, nida qoyuldu. Ölkə başçısı bu cümlənin də arxasına nida qoydu ki, Azərbaycan öz tarixi torpaqlarını, öz suveren ərazisini bərpa eləyəcək və bütün danışıqlar yalnız bu şərtlə ola bilər. Bizim şərtimiz bircədir. Biz sərhədlərimizin bərpasını istəyirik və ən əsası və ən vacib odur ki, yenidən humanizm göstərdi və bütün dünya gördü ki, bu humanizm bu qədər bizim itkimiz ola. Gəncəmiz, Tərtərimiz, bugün də Ordubadımız vurulur. Bu rayonlarda dinç sakinlər ölür. O uşaqların, o qocaların siması bizim hamımızın yaddaşındadır. Dünya görməsə də biz görürük. Amma bütün bunlara baxmayaraq, ölkə başçısı bir daha humanizm prinsiplərini əsas götürdü və yenə dedi ki, biz dinç yaşaya bilərik. Azərbaycan öz ədalət müharibəsini aparır, öz torpaqlarını və öz sərhədini qoruyur. Vəssalam, bizim başqa heç bir missiyamız yoxdur. Biz bütün bəşəriyyətə eləyə bilmədiyini göstəririk. Biz sülh gətiririk regiona və əlbəttə ki, torpaqlarımız azad olunacaq. Sözsüz ki, Azərbaycan bayrağı orada dalğalanacaq və kim yaşamaq istəyirsə, buyursun, yaşasın. Biz heç kimə heç bir qadağa qoymuruq.